Gördüyünüz bu ərazi Xocasən qəsəbəsinin Matadrum adlanan yaşayış masividir. Kifayət qədər böyük əraziyə sahib olsa da, ərazi baxımsız durumdadır. Sakinlərin dediyinə görə, burada 15 minə yaxın əhali yaşayır. Matadrom diqqətlərdən kənarda yerləşən ərazi deyil, rahat və əl satan məkanda yerləşir. Bakı avtovağzal kompleksi və avtovağzal metro stansiyasının bir adımında yerləşsə də, nədənsə bu ərazi baxımsız qalıb. Elə bunu yaşayış masivinin əsas yoluna baxmaq kifayət edir. Əsas yoldur. Bax, yol görürsünüz nə gündədir? Yollarımız bərbat gündədir. Çox pis gündədir yollarımız. Əsas bax qazdılar, qaza görə də işığa görə bilmirəm qazdılar. Belə döyülüdü. Sonra bax buranı belə pis vəziyyətə qoydular. Ayrı bir problem yoxdur. Qazdı, sudur, burada hər şey yaxşıdır. Hər gün nə qədər yol gedib gəlirsiniz? Gedirəm də, hər gün işə gedib gəlirəm indi. Mən burada işləmirəm, Şirqabadda işləyirəm. Yəni marşrut gəlir mi yaxın? Yox, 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 bura yoxdur. Avtovağzaldan hərəkət eləyirik. Bu ərazi son zamanlar adı söküntüdə hallanmaqla daha çox tanındı. Musavat.com olaraq əraziyə baş çəkib sakinlərlə həmsöhbət olduq. Öyrənir ki, evləri plana düşən bu ərazinin sakinləri kompensasiya məsələsi üçün 2016-cı ildə bir xeyli etiraz aksiyası keçiriblər. Nə çox, nə az, cəmi 10 dəfə. Bu aksiyaların içində elə biz iştirak etmişik. Deməli, məsələ belədir. Avtovağzal metro stansiyasının yeni tikilən tunelin üzərində nə qədər ev varsa hamısı sökülməlidir. Əhalinin dediyinə görə 70-ə yaxın ev var ki, onlar plana düşüb. Bu köçürülmə mütləqdir. Əks halda tunelin üzərində olan evlər çökə bilər. Bunun nəticəsidir ki, artıq bir neçə evin bünövrəsini tunelin tavanına vurulmuş sement partladıb. Tunelin qazıntı işləri artıq həmin evlərin bünövrəsi altında aparılır. Son məlumata görə plana düşən evlərin cəmi 20-si 500-600 manat kompensasiya ilə razılaşaraq köçürülüb. Qalan ailələr isə bu məbləğin az olduğunu əsas gətirərək köçmürlər. Qapı-qapı gəzən kompensasiya verənlər cəmaata tez-tez gəlin, razılaşın, əks halda başınıza uçuracaq deyirlər. 600 manatdan kompensasiyanızı götürün, çıxın. Əgər götürməsiniz, işıqlıdır, qazı, suyu kəsəsi yox deyirlər. Siz nə dediniz? Bəli. Siz nə dediniz? Mən dedim ki, bu pul bizi qane eləmir. Hökumət verən pul lazım bizə. Hökumət neçə dənə getirib bildiriş versinlər. Nazirlər Sovetin sərəncamının məhkəmənin qərarını göstərsinlər. Onda bizə nə göstərən yox, nə iş nə? Adlarını demirlər, kim olduqlarını tanımıram. Sürətdən gördüm mən onları. O metropolitin işçiləri? Yox, ola bilsin ki, onlar icra işçiləri idi. Ya bələdiyyə işi. Hə, kimlərdir bilməm, özlərini təqdim də eləmirlər kim olduqlarını. Sadəcə deyirlər ki... Sadəcə deyirlər kompensasiyanı götürün, çıxın və səlam. Gəlir, girir həyətə, başlayır həyəti ölçür, evləri ölçür. Deyir ki, bu evlərin bəzi hissələrinə pul veriləcək, bəzilərinə verilməyəcək. Tuvalet hamamına bir sayılmayacaq. Gəlir, həyət bazını ölçür, deyir, buranı... Bu qiymətdən verəcəklər, mənim bura heç pul verməyəcəklər. Soruşursunuz? Hə? Kimsiniz, soruşursunuz? Soruşuruq, müxtəlif adlar deyirlər, bilmirik kimdir. Hərə bir papkasını vurur, qoltuğuna gələr, girir içəri. Buranı kim sökür ki, bilmirik. Nə bilim, biri deyir ki, o evi sökən biri söktü orada, o bir nəfərin evini. Dikki o dedilər ki, başnazırın mavini. Baş nazir kimdir? Mavini kimdir ki, nədir şəkili ki, nədir? Kim? Mən şəkili oynadır. Abi Şərifov. Abi Şərifov deyir. Belə Abi Şərifov adını çəkdi. Ha, dedim, Abi Şərifov burada nə işi var? Sən bu sözü danışırsan. Bax, belə gəlib əhva sözlə danışırlar. Avtovağzal metro stansiyasında aparılan qazıntı tikinti işləri isə onlarla evə zərər vurub. Yeraltı qazıntılar zamanı elə evlər var ki, bu evlərin divarları çatlayıb, sakinlər çıxılmaz vəziyyətdə qalıb. Bu evlər plana düşməsə də, bu vəziyyət onları da köçməyə məcbur edir. Metro ki, qazılmağa başlayandan evimiz çatlayır. Şəxsən bizim evimiz çatlayıb, çox çat gedibdir. Evimizdə çatlama lap çox dərəcədə artır günü-gündən. Yəni o metro işlədikcə daha çox artır. Sonra zibil yeşiklərimizdir, çox uydu aparıblar, oğuduyublar, neyliklər bilmirəm, amma az qalıb. Biri də ki, yollarımız çox pis bərbat gündədir. Qış oldu, pa çıxdı, çıxa bilmirik. Amma bir sərəfi hələ ki yoxdur. Valla evimiz çox yaxşıdır, çox yaxşı yerdədir, amma bu metro bizi bir günə qoydu, yəni çatlamaya görə.